Ya Allah Bakı hədəqi əhalisinin qadirən bir Allah əksəriyyətinin inanc cəhətdən artıq süquta uğradığını qeyd etdim. Qeyd etdim ki, inanclı insanlar içərisində də müəyyən qədər şialik daha çoxdur, amma sünnilər də yetəri qədərdir. Qurana deyəndə dinə yəqin. Təşkilatdan mənə bildirdilər ki, bu məlumatlar yeni bir şey deyil. Digər raketlər də eyni məlumatları ötürüblər. Toplantıda bildirildi ki, bizim işimiz sırf dünya üzrə İslam inancına balta vurmaqdır. Çünki inanc bizim üçün ən önəmli maniyədir. Allah'ın yarattığı insanlar. Əvvəldəki təcrübələrdə də müşahidə etmişdik ki, sünniliyi ən yaxşı aradan aparmaq yolu vəhabilikdir. Ən yaxşı yol budur ki, sünniləri sünni alimləri adı altında vəhabi alimlərə yönəldək və onları vəhabi fikirləri ilə ələ alaq. Çünki sünni ilə şiyanın birləşməsi mümkündür, amma vəhabilik bu ikisinin birləşməsinə mane olmaq üçün çox önəmlidir. Şiyələri isə öz inanclarından ayırmaq üçün bəzi planlar deyildi. Bunlar içində spirtli içkiləri çoxaltmaq, qumarxanalar açmaq, məhcidə, hicaba mümkün qədər çətinlik yaratmaq və s. önəmli yer tuturdu. Bakıya geri qayıtdıqda mütəmadi olaraq digər 11 agentlə də görüşürdük. Bizə tapşırılmışdı ki, media vasitəsilə din adamlarını molla, pulgir, axmaq adamlar kimi tanıdaq, həmçinin onları geridə qalmış kimi göstərək. Bizə kimləri dini alimlər kimi göstərməyimiz də tapşırılmışdı. Onlar ən çox vəhabi fikirləri aşılayan, ziyarətgahları şirk adlandıran, mümkün qədər qəlblərə şübhə salan adamlar olmalıydılar. Verilişlərə ən çox onları dəvət edirdik. Seçkilərə az qalmışdı. Bizim təşkilatın adamları həm iqtidarda, həm də müxalifətdə yer alır həmişə. Səfirlikdən xəbər verdilər ki, növbəti dəfə eyni adamın prezident seçilməsi Konstitusiyaya görə mümkün deyil. Təşkilat bildirib ki, biz buna göz yumacağıq, əvəzində də Azərbaycan vaxtaşırı bizim əmrimizi yerinə yetirməyi üstünə götürəcək. Çox keçmədi ki, bunların da gerçəkləşdiyini gördüm. Belə ki, növbəti illərdə Azərbaycan rəhbərliyinə tapşırıldı ki, ələxsus Bakının əsas tikililərini mason simvoluna uyğun etsinlər, tikililərdə piramida formasına çox yer versinlər. Həmçinin təşkilatımızın istəyi ilə məktəblərdə hicab qadağası başladı. Beləliklə, hicabı mümkün qədər inanclı kəslərdən ayırmaq lazım idi. Vəhabi adı ümumiyyətlə dünya üzrə sərt tanındığı zaman Səudiyyədəki şeyx əməkdaşlarımız Sələfi adına keçməyi buyurdular. Əgər hansısa bölgədə artıq Sələfi adı sərt tanınarsa, əhl-i sünnə və cəmaat sözünə keçməyi tapşırdılar. Təşkilatda buyurmuşdular ki, əgər vəhabi fikirlərini sünni adıyla təqdim edə bilsək, yaxşı olar. Çünki sünnilərin internetdə sünni söhbətləri axtarışında məhz bu söhbətlər gələcəkdi və onlara fikirlərimizi asanca aşılaya biləcəkdik. Yadımdadır ki, hələ təşkilatdan Azərbaycana qayıtmamışdan mənə vəhabilik vasitəsilə uğurlar əldə edəcəyimiz deyilmişdi. Belə ki, pir və ziyarətgahların, qəbirlərin dağıdılmasının vacib olması əgər adi hal ala bilsə və müsəlmanları buna inandırmaq olsa, yaxın gələcəkdə Kəbənin büt olduğu və dağılmasının vacib olduğu əmri gələcək və tez bir zamanda vəhabilərin əli ilə Kəbə vurulacaqdı. Yəni, planda bunlar var idi. Eləcə də onunla yanaşı vəhabilərin əli ilə Quranın dəyişdirilməsi də əsas planlardan biri idi. Amma bu ikisi üçün hələ tam zaman hazırlaya bilməmişdik. Addım-addım işlər görülməli idi. Kitabda Azərbaycan haqda qeyd olunurdu ki, burada evlər ucuzdur. Bu səbəb olur ki, gənc ailələr daha tez ev ala bilsin. Ona görə də mümkün qədər elə etmək lazımdır ki, cəmaat ancaq ev aldıqda mənzilləri kreditlə götürsünlər, uzun müddətli nəticələrlə də sonra heç bir nəticəyə çatmasınlar. İş yerlərinin mümkün qədər daraldılması da kitabda öz əksini tapmışdı. Belə ki, cəmaatın fikrini elə formalaşdırmaq lazım idi ki, iş yerləri ən çox qadınlara üstünlük versinlər. İşə götürərkən mümkün qədər pul tələb etsinlər. Belə ki, artıq o pulu verən işçinin sonradan çalışması yalnız quru çalışma olacaq. Kitabda qeyd olunurdu ki, Bakıda hicab məsələsi artıq sovuşub keçib. Onun geri qayıtmayacağına ümid çoxdur. Amma bununla yanaşı yenə də tədbirlər güclü olmalıdır. Çox sayda porno saytlar açmaq, yəni pozğunluqla bağlı saytlar açmaq, əhalini mümkün qədər əxlaqsızlaşdırmaq lazımdır. Bu işi əsasən televiziyalar daha çox görməlidir. Onlar tədriclə bu işi qabaqmalıdırlar. Boşanmalar artırılmalı, evli qalmaq çətinləşdirilməlidir.
Sonra bu çətinliklər televiziyalara taşınmalıdır ki, bu haqda ancaq dava qırğın görsünlər və gənclər də ən çox subay olmağa üstünlük versinlər. Əhalinin dindar qismi elmdən ayrılmalı, elmli qismi də dinə yaxın buraxılmamalıdır. Çünki elmlə din birləşdikdə bunun qarşısını almaq çətin olacaq. Spirtli içki və pozğunluq maksimum yayılmalıdır. Çünki İspaniyanı da məhz bu yolla İslamdan ayrı salmışdıq. Bakıda sünniləri vəhabiləşdirməli, şiələri isə aşuradan ayırmaq lazımdır. Çünki aşura elə bir inancdır ki, ona yiyələnən içki və pozğunluqdan ayrılır, bizə tam istədiyimiz kimi boyun əymir və belə adamların da idarə olunması çətinləşir. İnsanları iki cür kör etmək olar, ya onları elmdən ayıracaqsan, yaxud da onlara elmin yalnız adlardan ibarət olmasını öyrədəcəksən, yalnız quru adlar biləcəklər. Məsələn, həkimləri heç bir dərman hazırlamayacaqlar, yalnız bizim firmaların dərmanlarının adlarını əzbərləyəcəklər. Biz bu dərmanlarla həm gələcək xəstəlikləri istəyimizə uyğun planlaşdıracaq, həm də mənfəət əldə edəcəyik. Dördüncü plan musiqiyə və seriallara geniş yer vermək idi. İclasda bildirildi ki, yalnız musiqi ilə biz sıxılan ürəkləri ələ ala bilərik. Onlar gündəlik həyatlarındakı ağrı acını musiqilərlə unudacaqlar. Heç biri bu ağrı acının səbəbini belə araşdırmayacaq və televizorlara seriallar çəkmək üçün maliyyə dəstəyi verəcəyik. Beləliklə onlar cəmaatı bu serialla həm istədikləri formada tərbiyə edəcək və həm də cəmaatın fikrini yalnız seriallarda cəmləyəcəklər. Belə ki, iki adam bir yerə yığıldıqda hansısa çətinlikdən, sıxıntıdan, onun səbəbindən və həllindən danışmayacaq, yalnız serial qəhrəmanlarını müzakirə edəcəklər. Bu Türkiyədə halini dəyişmək üçün sınaqdan keçirdiyimiz bir vasitə idi və burada da yaxşı nəticə verəcəyinə ümid etmişdik. Beşinci plan vəzifələrə ancaq zülümkar və tamahkar adamların yüksəlməsinə çalışmaq, xalqa canı yananların maddi imkanının daim aşağı olmasına çalışmaq və onların iş obyektlərini vaxtaşırı cərimə və ya ziyan vurmaqla zəiflətmək idi. Tamahkar və zülümkarların isə vəzifəyə gəlməsi, maddi imkanlarının olması heç də önəmli deyil. Biz yeri gəldikcə ehtiyat əsasən onları da müxtəlif üsullarla qazandıqlarından məhrum edəcək və onları bank kreditlərindən asılı vəziyyətə salacaqlar. Onlar da ancaq bizim üçün işləyib çalışacaqlar. 6-cı plan mülklərin qiymətinin bahalaşmasına əvvəlki kimi səy göstərmək, insanların bir-birini daima mənfəət gözü ilə görməsini təmin etmək üçün fikirləşib əlaclar axtarmaq, bu əlacları səfirliklə təşkilata çatdırmaq idi. Təşkilat özü uyğun bildiyi işləri bizə göstəriş verəcək. 7-ci planda əvvəldə olduğu kimi dini inancı mümkün qədər vurmaq qeyd olunurdu. Belə ki, bu işdə bizə əsas 3 yol tapşırılmışdı. Birinci yol, vəhabilik vasitəsilə sünniliyi aradan aparmaq, şiəliyə düşmən yetişdirmək və nurçuluğu yayıb vəzifələrə də onları yüksətmək idi. İkinci yol, aşura və İmam Mehdi inancını aradan aparmaq idi. Üçüncü yol isə bu idi ki, bu yolda gənclərin başını inancdan ayırmaq üçün spirtli içkilərin çoxaldılmasına, dövlət səviyyəsində qumarxanaların çoxaldılmasına çalışmaq, mütəmadi olaraq əxlaqsız saytlar açıb istifadəyə vermək və yalnız pozğunluğu qadınlar səviyyəsində deyil, geylik səviyyəsinə can qaldırmaq, qeyrət anlayışını seriallar və verilişlər vasitəsilə aradan aparmaq, geyləri efirlərə çıxartmaq və cəmaatda bu təbii haldır, sanır onları belə yaradıb, bu bir xəstəlikdir kimi fikirlər yaradaraq bu işi adiləşdirmək, gələcəkdə kütləvi gey paradlar keçirmək üçün zəmin yaratmaq və bu kimi işlər var idi, planlar var idi. 8-ci planda isə son olaraq bizə bildirildi ki, bütün bu deyilənlərin qarşısını almaq istəyən fəal insanları həbs etdirməyə çalışmaq lazımdır. Çünki uzun təcrübələr göstərir ki, bir fəalın qanını tökdükdə o qan sonra başa bəla olur, amma həbs etdirməklə müəyyən nəticələr əldə oluna bilinir.